Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində İmam Həsən məscid küçəsində belə bir gözəl evimiz çıxıb satışa. Evimizin bütün kommunalları yerindədir, su azar sudur. Gördüyünüz kimi belə bir geniş həyəti var. Əziz izləyicilərimiz, navisinə qədər evimizin vardı, kombi sisteminə qədər, kombisinə qədər yerindədir. Giriş metlaqda əziz izləyicilərim belə bir xudmani koridoru var. Koridorun solunda belə bir geniş sanitar var, sanuzor qovşağı var. Sağda mətbəx mebeli əziz izləyicilərimiz gördüyünüz kimi mətbəx mebelinə qədər qalacaq. Müəyyən əşyalar qalacaq. Televizorla xaladnik götürüləcək. Belə bir qonaq otağı da əziz izləyicilərimiz gördüyünüz kimi qonaq otağı çox genişdir. Patolog apşifkadır. Burada bir yataq otağı əziz izləyicilərimiz gördüyünüz kimi. Bu evimizin ikinci yataq otağıdır. Evimizin arxasında da gördüyünüz kimi beləncə bir bağı var. Bu bağ hissəsi də bu evə məxsusdur. Evimizin start qiyməti 47 min manata deyilir. Real alıcıya gözəl bir endirim var. Bu ev kimə maraqlıdır, buyursun səhifədəki nömrə ilə əlaqə saxlasın.